Axşamınız xeyir olsun, əziz və dəyərli kanal izləyicilərim. 21 yanvar 2022-ci il tarixdə canlı yayında xoş gördük sizləri. Bugün Açıq Söz proqramına təxminən 42-43 dəqiqə gec başladıq. Buna görə izləyicilərdən üzr istəyirik. Qonağımızla texniki problemlərimiz oldu, yəni bağlantı ilə bağlı problemlərimiz oldu. Ona görə dərhal qonağımızla bağlantıya keçirik və suallara keçirik. Lütfən efiri paylaşın, bəyənin. Proqramımızın qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu. Sərdar bəy, xoş gördük sizi. Tərpərdin Salam Sərdar bəy, hər vaxtınız xeyir olsun, içər. canlı yayındasınız. Salam, axşamınız xeyir. Təşəkkürlər Sərdar bəy. Çalışacağıq bu ötən zamana daha tez suallarımızı daha dinamik şəkildə sizdən soruşmaqla ödəyə bilək. Sərdar bəy, ilk soruşacağımız mövzu təbii ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev təxminən bir həftə öncə yerli kanallara müsahibəsində demişdi ki, Laçın dəhlizi bizim nəzarətimizdədir. Əgər vaxtında xəbər tutsaydı ki, Fransa prezidentliyinə namizəd Valéry Pécresse Qarabağa səfər edib, onu geri buraxmazdıq. Yəni onlar gizli şəkildə ora getdilər və qayıtdılar. Qayıdandan sonra artıq xəbər çıxdı. Çünki yəqin ehtiyatlanırdılar ki, biz Laçın dəhlizində onları dayandıracağıq. Çünki əgər xəbərimiz olsaydı ki, onlar oradadılar, biz onları geri buraxmazdıq. Bir mənalı şəkildə. Laçın dəhlizi bizim nəzarətimiz altındadır. Siz Şuşada olmuşsunuz, görmüşsünüz. Biz orada istənilən maşını saxlaya bilərik və heç kim bizə heç nə deyə bilməz. Dünən Rusiya Federasiyası Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova mətbuat konfransında İlham Əliyevin bu açıqlamasına cavab olaraq deyib ki, Laçın dəhlizi Rusiyanın sülh məramlı kontingentinin nəzarət altındadır. Bu da Azərbaycan və Ermənistan liderlərinin imzaladıqları bəyanatda öz əksini tapıb. Rusiya sülh məramlıları nəzarət etdiyi zonaya əvvəlcədən xəbər verməklə xarici vətəndaşlar və beynəlxalq təşkilatların nümayəndələrinin buraxılıb-buraxılmamasına komandanlıq qərar verir. Yəni Ruslar qərar verir. Nə baş verir Sərdar bəy? Cənab prezident, Azərbaycan Respublikasının prezidenti nə demək istəyir? Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü niyə bunu inkar edir? Çox maraqlıdır. Mən istəyərdim ki, bir təcrübəli siyasətçi kimi bu məsələ ilə bağlı sizin fikrinizi öncə bilək. Suallar çoxdur. Həm ölkə daxili ilə bağlı, həm beynəlxalq və region məsələləri ilə bağlı suallarımız olacaq. İlk olaraq gündəmdə olan bu məsələ ilə bağlı fikrinizi bilmək çox maraqlıdır. Əvvəl onu deyim ki, İlham Əliyevin verdiği bəyanat beynəlxalq hüquqa və Azərbaycan konstitusiyasına söykənir. Belə ki, beynəlxalq hüquqa görə Laçın, eləcə də o Laçın dəhlizi deyilən ərazilər Azərbaycan torpaqlarıdır və Azərbaycan dövləti öz ərazisində suveren hüquqlarını bərpa etmək hüququ var. Zaxarovanın verdiği bəyanat isə onu göstərir ki, burada Rus işğalı var. Rus işğalçı qüvvələri bu ərazidə Azərbaycan suverenliyinin hər hansı bir şəkildə yayılmasının əleyhinədir. Ona görə də bu cürə bir bəyanat verib beynəlxalq hüquqa zidd olaraq. Və bu bəyanatdan da aydın olur ki, əslində baxsan Dağlıq Qarabağa terroristlərin gəlməsi, xarici dövlətin nümayəndələrinin beynəlxalq hüquqa zidd olaraq gəlib getməsi Rusiyanın sülh məramlı qüvvələrinin nəzarət altında və onların razılığı ilə və hətta onların təşəbbüsü ilə həyata keçirir. Bu da onu göstərir ki, Rusiya Dağlıq Qarabağda nəinki bu son 30 ildə yaranmış vəziyyəti dəyişdirmək istəyir, əksinə 44 günlük müharibədən sonra yaranmış vəziyyəti ermənilərin xeyrinə dəyişməyə cəhd edir və Qarabağda demək olar ki, tam öz başına bir fəaliyyət göstərir. Bu da Rusiyanın üç tərəfli müqaviləni yerinə yetirməməsini göstərir. Çünki həmin müqaviləyə görə Rusiya sülh məramlı qüvvələri burada erməni silahlı qüvvələrini neytrallaşdırmalı. Azərbaycan suverenliyinin bütünlükdə Dağlıq Qarabağ ərazisində yayılmasını qısa müddətdə həyata keçirməlidir. Burada isə biz görürük ki, əksinə Rusiya Azərbaycan suverenliyinin həmin ərazidə yayılmasına müqavimət göstərir. Bu da açıq-açığına Rusiyanın oradakı hərbi kontingentinin işğalçı bir qüvvə kimi fəaliyyət göstərdiyini sübut edir. Sərdar bəy, Rusiya işğalçıdır. Yəni açıq, aşkar siz uzun illərdir Rusiyanın işğal siyasətinə qarşı mübarizənin önündə olan bir şəxs olmuşsunuz, siyasətçi olmuşsunuz. Və elə bir dönəmə gəlib çatdıq ki, Rusiya yeni
işgal planlarının şahidiyik. Seslerin sanki bərpası ideyası artık son 10 ildə Rusiyanın hazırki prezidenti tərəfindən seslerinin dağılması yanlış idi falan. 2016-cı ildə də mən onun çox sərt bəyanatlarını gördüm və bugün artıq sözdən işə keçib. Azərbaycana Rus qoşunlarının gəlişi, Qazaxıstana Rus qoşunlarının KTMT adı altında, Azərbaycana Süd Məramlı adı altında gəlişi Rusiyanın yenidən işğalçı mahiyyətini ortaya qoyur. Söhbət Kremlin, yəni Rusiya yönətimindən idarə edənlərdən gedir. Amma Azərbaycan prezidenti bunu təsdiq etmək əvəzinə, Azərbaycan prezidenti yəqin ki, daxili auditoriyaya yönəlik bu mesajı verir ki, yəni heç bir problem yoxdur. Reallıq nədir? Mən başa düşürəm, Zaxarovanın da bəyanatı Azərbaycanın suveren hüquqlarının tapdanmasıdır. Amma ölkə prezidenti bu reallığı qəbul etmir. Ya edirsə də bunu etiraf etmir. Siz necə düşünürsünüz? Əksinə baxsan, İlham Əliyevin mövqeyi daha düzgündür. Beynəlxalq hüquqa uyğundur. Zaten Laçın dəhlizinin ərazisi Azərbaycan. O da Rusiya sülhməramlı qüvvələri Azərbaycan dövlətinin razılığı ilə fəaliyyət göstərir. Onlar Azərbaycan dövlətinin razılığına zidd heç bir addım ata bilməzlər. Əksinə baxsan, Rusiyanın son vaxtlar keçmiş SSR respublikalarını işğal eləməklə bağlı verdiyi bəyanatlar, eləcə də Putinin rəhbərliyi altında Rusiya dövlət rəhbərlərinin müxtəlif bəyanatları Rusiya Federasiyasının dağılmasından doğan əndişəni özündə ifadə edir. Yəni, faktik olaraq bugün Rusiya Federasiyası dağılmaq ərəfəsindədir. Ona görə də xarici intervensiyalarından bu məsələni uzatmaq istəyir. Eyni ilə SSR-i də dağılmamışdan qabaq, bilirsiniz, Sovet qoşunları Əfqanistana girdi. Lakin 10 il Əfqanistanda qalandan sonradan çıxdılar və SSR-in dağılmasını qarşısına ala bilmədilər. İndi də Putin eyni ilə Rusiya Federasiyasının dağılmaqdan xilas eləmək üçün bu dürə xarici intervensiyalara əl atır. Ölkə əhalinin diqqətini məhz xarici bu münaqişələrə cəlb eləmək istəyir və bununla da həm öz hakimiyyətini uzatmaq istəyir, həm də Rusiya Federasiyasının dağılmasını qarşısına almaq istəyir. Azərbaycan hakimiyyəti 10 noyabr 2020-ci ildə prezidentin imzası ilə Rus qoşunları sülhməramlı adı altında ölkəyə dəvət olunub. Mən bir mənada deyirəm ki, Rus qoşunları Azərbaycana dəvət olunmur. Rus qoşunları Azərbaycana günorta girmişdi, axşam vaxtı o bəyanatın imzalanma məsələsi ortaya çıxdı. Əksinə baxsan, defakto Rusiya işğal eləyəndən sonra Azərbaycanın bu işğalı hansısa bir öz razılığı ilə bura gələn sülhməramlı qüvvələr məsələsi ilə həll elədi. Bu da bir diplomatik gedişidir. Mən bunu Azərbaycan uğru hesab edirəm. Amma əslində baxsan, Rusiya Qarabağı işğal eləmişdir. Dağlıq Qarabağı işğal eləmişdir. Ora Azərbaycan dövlətinin razılığı olmadan artıq qoşunları yeritmişdir günorta vaxt. Amma biz işğal faktını qəbul etmirik. Deyirik ki, məsələn bizim... Bilirsiniz, əgər biz Rusiyanın buranı işğal edindirsə, bu məsələ həddən artıq uzanacaq, daha da gərginləşəcək. Amma bunu Azərbaycan razılığı ilə bura gəlib kimi qəbul etdikdə, Azərbaycan istənilən vaxt öz razılığı ilə Rus qoşunların burada getməsini də tələb eləyə bilər. Fərq budur. İşğal kimi dəyərləndirsə, gərək biz işğalçıya qarşı işğal haqqında beynəlxalq konvensiyaya uyğun müəyyən vasitələrdən istifadə edib onları oradan çıxarır. Amma Azərbaycan razılığı ilə gəliblərsə, Azərbaycan razılığı ilə oradan çıxmaq məsələsi var. Ona görə deyə bilirəm, bu daha münasib bir formatda və yaxud da daha münasib bir mövqedir. Sərdar bəy, bu yaxında bir Laçın sakini, bir dostumuz bizim kanalda müsahibə verdi. O şahid olmuşdu ki, Azərbaycan sərhəd qüvvələri, sərhəd qoşunlarının hissəri Laçın ərazisindən keçərkən, Laçının girişindəki postdan keçəndə Rus əskərləri Azərbaycan sərhədçilərini daşıyan avtomobillər üzərindəki Azərbaycan bayraqlarının oradan sökülməsini, götürülməsini israrla tələb edirlər. Sonra Rus avtomobilləri, yəni həmin sülhməramların öhdəsində olan avtomobillərlə təxminən 40 kilometrə yaxın ərazidə hərəkət edirlər və Azərbaycan ərazisindən söhbət gedir. Amma 5 kilometr enində olan koridordan söhbət gedir. Sonra koridor sərhədə çatanda da yenidən
Rus postundan çıxırlar Azərbaycan sərhədində, yəni Ermənistanla Azərbaycan arası sərhəddə yerləşəndə. Sonra bizimkilər yenidən o çıxarılan bayraqları yapışdırırlar, nə edirlər? Necə dəyərləndirirsiniz bu durumu? Əslində baxsan, Rusiya hətta üçtərəfli müqavilənin bütün şərtlərini pozubdur. Bu birinci dəfə deyil. Bundan qabaq Azərbaycan Xarici İşlər Naziri iki dəfə Rusiya hökumətinə nota verib. Eləcə də Birləşmiş Millətlər Təşkilatında Rusiya sülh məramlı qüvvələrinin bu missiyaya uyğun olmayan fəaliyyəti ilə bağlı sənəd yayılıb. Dəfələrlə Azərbaycan rəhbərliyi də Rusiya məramlı qüvvələrinin üçtərəfli bəyanədə zidd fəaliyyəti ilə bağlı mövqələr ortalığa qoyublar. Hələlik bu proses davam edir. Çünki bunun qarşısını almaq üçün şərtlər hələlik Azərbaycan xeyrinə deyil. Yəqin ki, müəyyən vəziyyətdə bu məsələlər aradan qalxacaqdır. Ruslar orada tam öz başınalıq edirlər. Özlərini işğalçıdan da artıq bir qüvvə ev sahibi kimi orada kilsə tikirlər. Zəvvarların ora səfərlərini təşkil edirlər. Öz adamlarının heykəllərini qoyurlar. Yəni faktiki olaraq Ruslar işğal elədiyi ərazini həm də ilhaq eləmək istiqamətində müəyyən addımlar atırlar. Xankəndi iqtisadi zonası demək olar ki, Rusiyanın işğalı altındadır və orada Ruslar öz başına ağla gəlmirlər və uzun müddət orada qalmaq üçün lazım olan işlər görürlər. Hara gedir bu proses? Sizin düşüncəniz nədir, hörmətli Sərdar bəy? Bu prosesin qarşısında mən elə gəlir ki, bu ya bunun iki həlli var da, ya zorakı yolla Ruslardan çıxacaq, bu müharibə deməkdir Rusiya ilə, ya da Türkiyənin də yaxından iştirakı ilə diplomatik yolla bu problem həll ola bilər. O halda ki, Rusiyanın hansısa maraqları təmin olunsun, onda Rusiya Dağlıq Qarabağdan çıxa bilər. Amma elə belə bunun elə belə xoşluğun anasından çıxma variantı yoxdur. Yəni, o məşhur misal var, bu xəmir çox su aparacaq, görünən budur. Yəni, bizim yanvar ayının əvvəllərdə bizim ötən görüşümüz ötən ildə olmuşdu. Amma yanvar ayında bu Qazaxıstan reallığında gördük. Necə düşünürsünüz, Rusiyanın bu, əslində Rusiya prezidentinin bu avanturası hara qədər davam edəcək? Bayaq dediniz, Rusiya o boğulmaqda olan hər kəs saman çöpündən yapışan kimi. Amma bu avantura hara qədər davam edə bilər? Məsələn, Özbəkistanın adı səsləndi, Əfqanistanın adı səsləndi, Azərbaycanda zatən qoşunları var, Gürcüstanda 2008-ci ildə şahid olduq. Hətta bugün Ermənistan ki, belə deyək, demokratik seçki keçmişdi, özünə başnazir, parlament respublika qurmuşdu. O da KTMT-də öz qoşunlarının Qazaxıstana göndərilməsinə bir növ Putinin yanında olmasının bir beyyətini təzələdi, belə deyək. Bu proses hara doğru gedir, Sərdar bəy? Baxın, bu bir müqayisə deyim sizə. Keçmiş SSR respublikaları arasında Pribaltika respublikaları da var. Pribaltika respublikasında demək olar ki, Rus qoşunları yoxdur. Amma yerdə qalan bütün respublikalarda bu və ya başqa ad altında Rus qoşunları və Ruslar həmin respublikalarda bu və ya başqa şəkildə öz siyasətlərini həyata keçirir. Bu da onu göstərir ki, Pribaltika respublikalarından fərqli olaraq digər keçmiş Sovet Respublikalarının hamısında hibrid hakimiyyət var. Yəni, müstəqil Azərbaycan, tutaq ki, müstəqil dövlət ancaq müstəqil olmayan hakimiyyət. Əslində, baxan Rusiyanın bu cürə azğınlığı, Rusiyanın bu cürə öz başlarlığı, Rusiyanın bu cürə tutaq ki, addımlar atması, bu hibrid hakimiyyətlərin olması ilə bağlı. O respublikalardakı hakimiyyət tamamilə istiqlalçı bir hakimiyyət olacaq, onda Rus qoşunlarının o respublikada qalması və Rusiyanın həmin respublikayla bağlı hər hansı bir oyun oynaması mümkün olmayacaq. Çox Rusiya öz oyununu baxın, məsələn, necə girdi Qazaxıstana? Dedi ki, Tokayev bizi dəvət edir. Və yaxud da, məsələn, digər respublikalarda da müəyyən sosial dayağı olmayacağı təqdirdə Rusiya belə addımlar atmır. Məsələn, bugün Dinestriyanın respublikada da eyni ilə sülh məramlı qüvvələr kimi çıxış edir. Orada da Rusiya əhalisi var və yaxud da tutaq ki, Ukraynaya işğal eləyib, orada Donbasda, onun ətrafında yaşayan Ruslardan istifadə edir. Yəni, Rusiya özünün dayaqlarından Rus imperiyasının təzədən bərpa etmə məqsədini istifadə edəcək edir. Ona görə o yerdə ki, Rus əhali çoxdur, heç. O yerdə ki, Rus əhali yoxdur, məcbur edirlər ki, ölkədə konstitusiya zidd olan Rus dində təhsil keçirilsin, Rus başlar hazırlansın.
sonra da onların üzerinde güya siyaset aparıb imperiyanı bərpa eləsin. Məsələn, bu Azərbaycan üçün xarakterlidir, Qazaxıstan üçün xarakterlidir, digər Orta Asiya Respublikası üçün hansı ki bu respublikaların hamısında yenidən böyük həcmdə rus dilində təhsil təşkil olunubdur və adamları öz milli ruhunda yox, rus ruhunda yetişdirməyə cəhd edildi. Bu da Putin'in imperiya siyasətinin tərkib elementidir. Məsələn, Azərbaycanda 30-35% uşaq rus dilində təhsil alır. Bu deməkdir ki, o nəslin 35% Rusiya maraqlarını müdafiə edən elektorat kimi yetişdiriləcək. Amma bu prosesi Azərbaycan bu da, hakimiyyəti bu da Rusiyanın bu respublikalara bu rus dillilərin yetişdirilməsi də Rusiyanın əlində həmin respublikalara açıq-açıq intervensiya eləmək şansı yaradır. Hətta tutaq ki, Azərbaycan istəməsə belə, dəvət etməsə belə, istənilən vaxt Rusiya bu rus dilliləri qorumaq adı altında bu respublikalara müdaxilə edəcək. Çünki Rusiyanın konstitusiyasında belə bir müddəa var ki, Rusiya öz sərhədlərindən kənarda da yaşayan rusların hüquqlarını müdafiə edir. Son vaxtlar rus dilli əhali ifadəsi də həmin o hüquqa daxil edilib. Yəni rusların və rus dillilərin. Aydın. İzləyicimizin sualı var. Suallar çoxdur, amma hamısını soruşa bilməyəcəm. Üzr diləyirəm. Yəni həm etik çərçivədə olan sualları veririk, həm də mahiyyəti üzrə sualları veririk. İzləyicimiz Rəfidə xanım soruşur ki, salam, Rusiyanın törtöküntüləri rəzalətə davam edir. Soç şəhərində Şuşa adı ilə qatılan 2022 ikinci tura yüksəlir. Buta adı ilə özlərini təqdim edir. Ruslar mı istədi Şuşa kimi müqəddəs bir adı dəyişsinlər? Klonu qoruya bilməyəcəkdirsə, niyə o adla qatılırdılar yarışmaya? Bilmirəm, bu haqda Sərdar bəy, məlumatınız var mı? Bilirsiniz, ermənilər həddən artıq çox Rusiya ilə birlikdə bizə qarşı hibrid müharibənin ən müxtəlif üsul və metodlarından istifadə eləyirlər və eləyəcəklər. Bu dediyiniz məsələ də həmin o hibrid müharibənin tərkib hissəsidir. Bir gizlətmək lazım deyil ki, Rusiya ilə Ermənistan Azərbaycana qarşı soyuq müharibə aparır. Təxribat eləyirlər, nə bilim, həm ədəbiyyatda təxribat eləyirlər, həm ideoloji müstəvidə təbliğat eləyirlər. Bu da onu göstərir ki, hələlik münasibətlər tam formalaşmayıb. Rusiyanın Azərbaycandan Ermənistan arasında sülh müqaviləsi imzalanmayana qədər bu məsələlər davam edəcək. Bir izləyicimiz Şamil Abdullayev yazır ki, Sərdar bəy 2020 noyabr bəyannaməsi səhəri belə danışmırdı. Nə dəyişib Sərdar bəy sizin ritorikanız? Nədir? 2020-ci ilin noyabr bəyannaməsi ki imzalandı, onun səhəri siz belə danışmırdınız. Sizin necə danışırdınız? Mən Şamil Abdullayev yazıb. Mən elə həmin günü dedim ki, bu işğaldır, Rusiya bunu işğaldır. Mən həmişə Rusiyanın Xankəndi iqtisadi zonası elədiniz. Bizim efirdə 28 saat. Bəli, yadınıza gəlir də. Bəli, mən heç vaxt rus qoşunlarının ora gəlməsinə qazandırmamışam. Bunu işğal adlandırmışam. Bir dəfə də olsun Rusiya hərbi qüvvələrinin Azərbaycanda olmasının hər hansı bir müsbət təsiri, nəticəsi olduğunu deməmişəm. Mən qardaşımız bu məsələni bilməm, nə demişəm, götürsün, onu bir göstərsə çox yaxşı olur. Təşəkkürlər. Sərdar bəy, yeri gəlmişkən siz Ukraynanın da adını çəkdiniz. Necə düşünürsünüz? NATO-nun baş katibi Stoltenberg də demiş ki, Rusiya müharibə sanki qaçılmaz olacaq. Ukrayna ətrafında Blinkenlə də görüşü oldu Lavrovun. Sanki orada bir müəyyən razılıqlar əldə olundu. Amma Ukrayna ətrafında savaşı ehtimalı nə qədər realdır? Əvvəl onu deyim ki, Rusiya iri çaplı bir vuruşa girə bilməz. Rusiyanın nə iqtisadiyyatı buna imkan verir, nə Rusiyanın daxili vəziyyəti buna imkan verir. Son vaxtlar Ukrayna ilə bağlı Rusiyanın da əsas tələbi odur ki, NATO deməli Rusiyanın təhlükəsinə təminat etməlidir. Yəni keçmiş SSR respublikaları NATO-nun deməli sıralarına daxil etməməlidir və keçmiş SSR respublikalarının ərazisində hücum xarakteri silahlar yerləşdirməməlidir. Amma burada da mən Amerikanın və NATO-nun mövqeyinin bir o qədər də korrekt olmadığını düşünürəm. NATO-da Rusiyanın qarşısına şərt qoymalıdır ki, keçmiş SSR respublikalarının təhlükəsində Rusiya təminat verməlidir. Yəni işğalçı kimi girdiyi bütün ərazilərdən çıxmalıdır, Krımı Ukraynaya qaytarmalıdır, Osetiyanı
deməli Abxaziyanı Gürcistan'a qaytarmalıdır, Azərbaycandan qoşundan çıxartmalıdır, Ermənistandan qoşun çıxartmalıdır və keçmiş SSRİ respublikalarının təhlükəsizliyinə beynəlxalq ictimaiyyət qarşısında özlərini öhdələr. Onda doğrudan da NATO'nun qoşunlarının keçmiş SSRİ respublikalarında yerləşdirilməsinə heç bir ehtiyac qalmaz. Yəni faktik olaraq bütün keçmiş SSRİ respublikaları bir tərəfli statusu əldə edir. Həm Rusiyadan özlərini qoyurlar, həm də tutaq ki, NATO'nun həmin dövlətlərdən Rusiyanın əleyhinə işlətmə imkanı aradan qalxır. Amma Rusiya nə deyir? NATO belə bir təhlükəsizlik təminatı versin və Rusiyada alternativdən bu respublikaları hamısı işğal edəsin. Bu belə olmaz. Nə NATO bundan razı olar, nə Amerika. Ona görə də mənə elə gəlir ki, danışıqlarda həm Amerikanın, həm NATO'nun eləcə də bu danışıqlarda bizi Türkiyədə, Azərbaycanda vasitəsi kimi iştirak edib. Bu məsələ qırmızı xətt kimi qoyulmalıdır ki, əgər Rusiya öz təhlükəsizliyinə təminat istəyirsə, bunun üçün keçmiş SSRİ respublikalarının təhlükəsizliyinə təminat verməlidir. Yəni burada qarşılıqlı təminatdan söhbət gedər, bir tərəfli təminatlardan yox. Onda heç Ukraynanda NATO-ya girməyə heç bir ehtiyacı qalmadı. Zaten Ukrayna NATO-ya ona görə girir ki, Rusiya tərəfindən həmişə işğal təhdidi altındadır. Azərbaycan, Gürcüstan, Moldova ona görə tutaq ki, NATO ilə əməkdaşlığa üstünlük verir ki, Rusiyanın işğal təhdidi altındadır. Rusiya işğalçılıq niyyətini əl çəksə, imperiya bərpasını əl çəkəcək təqdirdə, mən də elə düşünürəm ki, keçmiş SSRİ respublikaları demək olar ki, NATO-ya daxil olmalıdır və Rusiyada deməli, eyni ilə bu respublikaların təhlükəsizliyinə təminat verməlidir, bu respublikaların hamısı bir tərəfli statüs əldə etməlidir. Təşəkkür edirəm Sərdar bəy. Bu məsələnin yeganə düzgün həlli budur. Əks halda bir iri çaplı münaqişənin başlanması qaçılmaq olsa burada da uduzan tərəf yalnız Rusiya olacaq. Aydındır. Yəni suallar artıq izləyicilər özləri sosial iqtisadi vəziyyətlə bağlı suallara keçid etdilər. Mənim də zaten bununla bağlı suallarım var. İzləyici soruşur ki, millət acından ölür, prezident valyutanı bağır gündə xərcləyib xalqı doyuzdurmaq əvəzinə əmir verib ki, valyuta ehtiyatlarını artırın. Bu da onun səviyyəsidir. Sərdar bəy, son müsahibələrinizdən birində belə bir ifadə işlətmişdiniz. Bunu da bizim dostlar manşetə çıxarıblar, ya da başlığa çıxarıblar ki, adam var ki, onun üçün qiymət artımı acından ölmək deməkdir. Yəni, bir tərəfdən biz Rusiyanın intervensiya siyasətindən danışırıq. Bir yandan deyirik ki, 44 günlük savaşda millət, ordu, hakimiyyət, dövlət birliyinin şahidi olduq. Belə olarsa Azərbaycan daha güclü olar. Digər tərəfdən də xalq çörəklə imtahana çəkilir. Artıq bir ildən artıqdır ki, həm elektrik enerjisi iki dəfə artıb, ötən il benzin və dizelin qiymətinin artması ilə başladı. Su 100% artdı və bu proses hər birimiz öz həyatımızda bunu hiss edirik artıq. Niyə hakimiyyət mövcud dönəmdə birliyə daha çox ehtiyac olduğu bir dönəmdə qiymət artımına gedir. İnsanlar bu şəkildə, hətta çörəyin belə qiyməti qalxdı. Hələ indi də başqa qiymətlərin artımının siqnalı səslənməkdədir. Rüfət bəy, Ramiz Mehdiyev vəzifəsindən uzaqlaşdırılması Azərbaycanda artıq iki hakimiyyətlinin əsasını qoyur. Yəni, faktik olaraq Azərbaycanda iki hakimiyyətliyi var. Bir hakimiyyət Rusiyanın təsirini Azərbaycanda saxlamaq, Rusiyanın verdiyi tapşırıqları Azərbaycanda yerinə yetirmək vəzifəsini yerinə yetirən hakimiyyətdəki qüvvələrdir. Digər hakimiyyət isə nisbətən müstəqillik tərəfdarı olan, suverenlik tərəfdarı olan Türkiyə ilə əməkdaşlığa üstünlük verən tərəfdir. Belə demək mümkünsə, İlham Əliyev bu Türkiyə istiqamətli siyasi xəttin təmsilçisi kimi görsənir, atdığı addımlarla. Amma hakimiyyətdən də müəyyən belə deyək, görünməyən pərdə arxasında qüvvələr var ki, onlar Rusiyanın burada güclənməsini, Rusiyanın təsirinin artmasına xidmət edir. Bu Rus dili təsirinin təşkili ilə bağlı məsələdir. Bu addan-addan Rusiyanın Azərbaycan üçün məhəti yol xəritəsini həyata keçirənlərin əməlləridir. Bu baxımdan Azərbaycanda bir obyektiv səbəblərdən çətinlik var. Yəni, dünya bazarında məsələn məhsul qıtlıq var, dünya bazarında bahalaşma var, Türkiyədə də bahalaşma gedir, dünyanın bütün ölkələrində, Avropa ölkələrində bahalaşma var və s.
Azərbaycanda isə bu qlobal siyasətin böhranının nəticələrinə həm də bu Azərbaycandakı Rusiyanın maraqlarına uyğun fəaliyyət göstərən qüvvələrinin təxribatları qoşulur. Yəni tutaq ki, qiymətin dünya bazarında tutaq ki, 1%, 2% qiymət qalxır, Azərbaycanda 2-3 dəfə qalxır. Bu isə həmin o Rusiyanın Azərbaycanda xalqın müqavimət qüvvətini qırmaq istəyən, hakimiyyətlə xalqı üz-üzə qoymaq istəyən, xalqı öz dövlətindən, dövlətin müdafiəsindən uzaqlaşdırmaq istəyən qüvvələrin fəaliyyətinin nəticəsi. Bunlar Rusiyadan aldığı reçetə üzrə bu addımları atılır. Ona görə də Azərbaycandakı vəziyyət hakimiyyətdəki iki hakimiyyətliliyi ilə bağlı. Yəni, faktiki olaraq Azərbaycan vahid bir komanda artıq idarə eləmir əvvəlki illərdəki kimi. Əvvəlki illərdə ona görə vahid komanda var idi ki, hamı Rusiya xidmət edirdi. Amma 44 günlük müharibənin ərəfəsində və ondan sonra Türkiyənin köməkliyi ilə Qarabağ azad etməmiz artıq bu Rusiyadan uzaqlaşmağa, Türkiyənin daha da yaxınlaşmağa gətirib çıxartdı. Artıq Rusiya Türkiyə ilə Azərbaycan arasında elə müqavilələr imzalanıb ki, bu müqavilələr konfederativ əlaqələrə uyğun müqavilələrdir. Təbii ki, Rusiyanın buradakı tərəfdarları da müqavimət göstərməyə cəhd edirlər, müəyyən təxribatlar edirlər. Siz dediyiniz kimi, həm qiymət sistemində qeyri-qanuni qiymətlərin qalxmasına, məhsul qıtlığının yaranmasına, vətəndaşların narazı salınmasına səbəb olan addımlar atır. Bunun səbəbi budur. Neçə ki, Azərbaycanda 5-ci kolon dediyimiz və yaxud da Rusiyanın təkidi ilə 30 ildən artıqdır, vəzifədə qalan adamlar vəzifədədir. 4 dəfə deputat seçilən adamlar yenə də deputat kimi fəaliyyət göstərir. Eləcə də həmin adamların əlaltı sonu icra başçıları, prokurorlar, hakimlər, polis işçiləri, hakimiyyətlərdir. Azərbaycanda vəziyyət durmadan ağırlaşacaq, daxildə gərginlik artacaq, hakimiyyət xalq qarşı durması inkişaf eləyəcək və əhali getdikcə öz dövlətindən narazı salınacaq. Bu hamısı həmin o dediyim hakimiyyətdə olan Rusiyanın buradakı əlaltılarının apardığı siyasətin nəticəsi. Sərdar bəy, çox necə deyirlər, müzakirəyə və mübahisəyə açıq mövzudur bu. Nəyə görə? Fərqli-fərqli fikirlər var bundan bağlı. Amma şəxsən mənim üçün də çox maraqlıdır. Siz bir təcrübəli siyasətçisiniz, siz daha yaxşı bilərsiniz. Bu ölkədə hazır ki, mövcud durumda ölkə prezidenti, yəni faktiki olaraq real hakimiyyət, hətta qanunverici hakimiyyət, hətta məhkəmə hakimiyyəti, hakimləri belə prezident təyin edir. Qanunverici orqana seçilənləri də, təyin olunanları da məhz prezidentin iradəsi ilə, şəxsən mən özüm parlamentdə deputat namizədliyim olub, Milli Məclisdə seçkilərdə namizədliyim olub 2015-ci ildə. Həmin o seçkilərdə mənim səsimi oğurlayaraq yazılıb və parlamentdə ona mandat verilən, mən bilirəm ki, siz də dəfələrlə seçkilərdə olmuşsunuz, sizə tanış tablodur. Adam özü mənə dedi ki, məni şəxsən İlham Əliyev özü parlamentə seçib. Yəni, belə bir şəraitdə necə səslənir bu? Yəni, prezidentin iradəsindən kənar, hansısa Ramiz Mehdiyev, digərləri, hər hansı bir ölkədə hakimiyyətli yarada bilərlərmi? Vaxtı ilə Yaqub Məmmədovun bir məşhur sözü var. Deyirdi ki, siz elə bilirsiniz ki, mən o qərarları özüm verdim. Avtomatı mən gizcama dayayıb, fərmanları mənə imzaladı. Siz elə düşünməyin ki, prezident doğrudan da prezidentləri təkcə bizim prezident yox, başqa ölkələrində də prezidentlər öz istədikləri qərarı tamamilə azad şəkildə həyata keçirdə bilirlər. Məsələn, Cənubi Amerika Respublikalarında dövlət çevrilişləri prezidentlərə qəsdlər və s. göstərir ki, müstəqil fəaliyyət göstərən dövlət başçılarının əksəriyyətinin aqibəti bu cürə təhlükəli vəziyyətə gətirib çıxarır. Azərbaycanda da, baxın, neçə dəfə biz eşitmişik, əhali bəlkə də min dəfələrindən mətbuata da səslənmişik ki, məmurlar öz başlanıq edir, deyəndə deyəcək, kimə istəyirsiniz, gedirsiniz, deyin. Bu, kimə istəyirsiniz, deyin o deməkdir ki, yəni aşağıların rəhbəri, onları idarə edənlər dövlət başçısı deyil. Bəli, İlham Əliyev kadrları qoyur, bu yaxından da özün bir maraqlı sözü var, deyir ki, kadrlar qoyuruq, biz elə gəlir ki, bunlar yaxşı iş gecələr, bir müddət keçən sonra köynə adətlərin əllərini alır, yenə də öz bildiklərini eləyir. Axı bu kadrları prezidentə təqdim edən adamlar var. Kadrların işə götürülməsinin bir mexanizmi var ki, o mexanizmi də o yolda əgər
bir nəfər, iki nəfər Rusiyanın adamı olsa, o heç vaxt qoymaz ki, istiqlal, müstəqillik tərəfdarı olan deməli insanlar bu və başqa şəkildə hakimiyyətdə təmsil olsunlar. Elə Jirinovskinin özü də yadınıza gəlir. Dedi ki, biz Azərbaycan hökumətindən tələb elədik ki, istiqlalçı qüvvələr parlamentə buraxılmasın, Azərbaycan hökuməti də bundan razılaşdı. Yəni da bundan açıq, aydın şəkildə Azərbaycanın necə idarə edildiyini demək başqa nədir ola biləcək? Ən açıq şəkildə ifadə edib Jirinovski ki, Rusiyanın göstərişi ilə kadrlar qoyulur. Deputatlar əgər Rusiyanın göstərişi ilə seçilirsə, indi icra başçıları Rusiyanın göstərişi ilə qoymaqda böyük çətinlik törədir. Ona görə də diqqətlə fikir verirsiniz, Azərbaycan məmurların böyük əksəriyyəti öz xalqına, millətdə düşmən kimi fəaliyyət göstərirlər. Nəinki məhəbbətinə, nəinki öz xalqının, millətin inkişafına qayğı göstərirlər, məsələn, rayonların inkişafına, kənd təsərrüfatının inkişafına və s. əksinə. Hamısı dağıdır, korrupsiyayla məşğuldur və digər tərəfdən isə xalqı narazı salmaqla məşğuldur. Çünki bunlar milli kadrlar deyil. Milli kadrlar deyilsə də bunlar kim təyin edir? Bunları Jirinovskinin dediyi kimi istiqlalçı və baxın bir dənə siz icra hakimi, bir dənə nazir, bir dənə vəzifədə olan tapa bilməzsiniz. Onlar Azərbaycan müstəqillik hərəkatında bu və başqa şeydə iştirak edəsiniz. Bir nəfər tapa bilməzsiniz. Bu da onu göstərir ki, Jirinovski düz deyir. Azərbaycanda məmurların təyin edilməsi, qadrların təyin edilməsi Rusiyanın razılaşdırılır. İndi haqlı olaraq belə bir sual da çıxa bilər ki, çünki zaman-zaman apanentləri deyir ki, ölkə prezidenti də həmin azadlıq hərəkatında iştirak eləmir, onda Moskvada idi. Yəni o məntiqlə o zaman ölkə prezidentinə nə də yönəldə bilərik bu sualı, amma mən istəyərdim ki, elə sizin səsləndirdiyiniz fikirlərlə bağlı izləyicilərin bir neçə suallarını sizdən soruşum. Yəni əsasən sosial-iqtisadi məsələlərlə bağlı soruşurlar. İndi dünya bazarında qiymətlər qalxıb, xalq anlayış göstərsin deyənlər xalqdan oğurlayıb Londona milyonlar çıxaranda xalq yadlarına niyə düşmürdü? Özlərinə sərf edəndə dünya bazarını misal çəkirlər. Necədir münasibətiniz? Baxın, mən dedim axı, dünya bazarında qiymətlərin qalxması bütün dünyada iqtisadi böhrənə səbəb olur. Amma Azərbaycanda mövcud vəziyyətin yaranması dünya bazarında qiymətlərin qalxması ilə bağlı deyil ki. Azərbaycanda mövcud vəziyyət məmurların, monopoliyanın, korrupsiyanın nəticəsində meydana çıxır. Məmurların qeyri-qanun fəaliyyəti nəticəsində meydana çıxır və yaxud da səriştəsiz idarə etmənin nəticəsində meydana çıxır. Son 30 ildə baxın, özəlləşdirmə nəticəsində Azərbaycanda Sovet hökumətindən qalma bütün məsələ dağıdıldı, məhv edildi. Kənd təsərrüfatına bu illər ərzində 80 milyard manata yaxın pul qoyulub, bir qəpik kənd təsərrüfatına dövlət büdcəsinə gəlir-gəlmir. Bu onu göstərir ki, həm bu vəsaitlər dağıdılıb, həm də səriştəsizlik var. Məsələn, bugün taxıldan asılı vəziyyətdə, xaricdə gələn taxıldan asılı vəziyyətdə. Halbuki Azərbaycanın çox mümbit taxılçılıq zonaları var ki, orada yerli əhalinin taxılı olan ehtiyacını, çörəyə olan ehtiyacını təmin etmək olar. Ətdir, yağdır, bu məhsullarla, yəni gündəlik tələbat məhsulları ilə əhalini öz resurslarımız hesabını təmin edə bilər. Amma bu iş təşkil olunmuyor. Və dövlətin də neftdən gələn gəlirlərdə büdcə vasitəsi ilə digər sahələrin inkişafına aidiq pulların hamısı da mənimsənilir. Ona görə də təbii ki, dünya bazarında artım bu obyektiv bir səbəbdir. Amma burada əsas Azərbaycanda yaranmış vəziyyət subyektiv səbəblə bağlı. Ona görə də mən demirəm ki, yaranmış vəziyyət elə dünya bazarında və yaxud da qlobal iqtisadiyyatdakı böhranla bağlı. Mən deyirəm ki, Azərbaycanda əksinə bu qlobal iqtisadi böhrandan bəhanə edib 2-3 dəfə vəziyyəti ağırlaşdıran qüvvələr var. Ki bu qüvvələrin də hamısı Rusiya tabi olan qüvvələrdir. Öz xalqını sevən, millətini sevən heç bir məmur bu qədər amansızlıq eləməz, bu qədər cinayət törətməz, bu qədər xalqı incitməz. Sərdar bəy, bugünkü saytlarda belə bir xəbərlə rastlaşdım ki, ötən il ərzində 18 min nəfərin pensiyasının əskik ödəndiyi məlum olub. Bu da illik 6 milyon manata yaxın vəsait deməkdir. Hər halda indi onu geri qaytarmağa çalışırlar, amma bir məsələ var. Bir məsələ budur ki, ötən il ərzində 230 mindən artıq, bəzi rəqəmlər 250 mindən də artıq deyirlər. Pensiyasının da pensiyası kəsildi. Yəni, mən elə adamlar tanıyıram ki, geri şeydəndir. Yeriməyə belə taqəti yoxdur, pensiyası kəsildi. Və bu məsələdən
hara hansı orqan məşğul olur? Sosial Müdafiə Fondu, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Şəxsən Nazir Sahil Babayevin adı səsləndə bizim efirdə insanların əksəriyyəti narazılıq bildirir. Bayaq Rusiya meyilli qüvvələr dedik, amma Sahil Babayevi yeni təyin ediblər. Əgər Sahil Babayev xalqı narazı salırdısa, İlham Əliyev onu niyə nazir təyin etdi? Elə İlham Əliyev özü bu barədə danışıb da, deyir ki, biz əvvəlcə bu adamları gənclər, gənc qadrlar deyir, təyin edir, qısa müddətdən sonra bunlar yenidən başlayırlar əvvəlkim işləməyə. Yəni bu adamları kimlər təqdim edir? Axı, biz bu qadrları qoyulma mexanizmə baxın. Bu İlham Əliyev gedib Sahil Babayev haradasa tap gətirmir ki, hər bir sahəyə qadrları təqdim edən adamlar var. Məsələn, kənd təsərrüfatı sahəsində və yaxud da sosial sahəyə və s. Bu Sahil Babayev elə təzə adam deyil ki, bu nəsil dədəsi də vaxtilə hakimiyyətdə təmsil olmuş bir adamdır. Və bunları kimlərsə seçirlər, gətirirlər, kimisə oğludur, kimisə. Baxın, Azərbaycanda atası Komünist Partiyasında rəhbər vəzifədə olmayan və yaxud da keçmiş Sovet hökumətində xüsusi xidmət göstərməyən bir nəfər dostun adam yoxdur. Yəni bioqrafiyasına baxsa, bu falan ki, falan raykomun oğludur, bu falan nə bilim vaxt ilə nazirin oğludur, Sovet hökumətində işləmiş adamların oğludur. Halbuki dünya təcrübəsi göstərir ki, imperiyalardan azad olmuş ölkələrdə luminizasiya deyilən bir proses getməlidir. Yəni faktiki olaraq keçmiş hökumətdə, yəni imperiyada xidməti olan adamların heç biri, yaxın qohumları belə dövlət idarəçilərinə buraxılmamalıdır. Azərbaycanda tərsinə, Azərbaycanın bütün dövlət idarəçiliyi keçmiş SSR-də xidmət göstərmiş, ruslara xidmət göstərmiş adamlardan, onların balalarından, nəvələrindən, nəticələrindən təşkil. Ona görə Azərbaycan bu vəziyyətdədir və heç bu Azərbaycanda xalqa, millətə xidmət edən qadır hakimiyyətə gələ bilməz. Ta ki, bu dövlət səviyyəsində qərar alınmasın ki, İmperiyaya xidmət eləmiş adamların övladları dövlət idarəsinə buraxılmır. Ən azı 50. Belə bir qərar qəbul edib. Bir çox ölkələr, Polşadır, Almaniyadır və digər ölkələr belə qərarlar qəbul elədirlər ki, SSRİ dönəmində, sosializm vaxtında kim ki vəzifədə olub, onların nə özləri, nə uşaqları tutaq ki, dövlət vəzifələrinə yaxın buraxıla bilməzdir. Rəsmi qərar qəbul elədirlər. Bu da həmin ölkələrdə müstəqilliyin möhkəmlənməsinə gətirib çıxardı. Amma Azərbaycanda tərsinədir. Hətta bugün qadrların çoxsunun övladları Rusiyada xidmət edir. Ataları, bunların bəzilərinin atası vaxtilə Sovet İmperiyasına xidmət edib. Övladları isə bugün Rusiyada, məsələn, Rus dövlətinə xidmət edir. Özləri də Azərbaycanda güya parlamentlərdirlər, hakimiyyətlərdirlər və s. Yəni bu dərəcədə sıx əlaqələri var Rusiyanın bu və başqa şeydə idarə etmə sistemləri ilə. Həm atası SSR-yə xidmət edir, özü gün müstəqil dövlətdədir, balası da Rusiyada xidmət edir. Sizcə bu adam kimə xidmət edir? Yəni, biabıçı bir vəziyyətdir. Biz istəyiriksə ki, əgər doğrudan da Azərbaycanda normal bir hakimiyyət edir, ilk növbədə dediyim kimi, Rusiyaya xidmət edən Sovet dönəmində, Çar dönəmində fərqi yoxdur, Putin dönəmində xidmət edən adamları hakimiyyətə buraxmamaq haqqında, onları hakimiyyətdən uzaq saxlamaq haqqında qərar qəbul edilməlidir rəsmi şəkildə və qadrların hamısı bu mənada yoxlanılmalıdır ki, bu adamın atası, əmisi, dədəsi, kimiz varsa Sovet hökumətinə xidmət edib ya yox və yaxud da oğlu bugün haradadır, övladlar haradadır, hansı dövlətdə xidmət edir. Akif Üstəmov izləyicimiz soruşur ki, təqaüddə olan hərbçilərin təqaüdlərinin artırılmamasının arxasında nasıl məqsəd dayanır? Qalib ordunun hərflərinə qarşı bu münasibət haradan qaynaqlanır? Bilirsiniz, hökumət o adamların qiymətlərin, əməklərin artırır ki, o adamlar bugün hökumətə xidmət edir. Məsələn, təqaüdçülər artıq hökumətə lazım edir. İstəyən hərbiçi olsun, istəyən polis olsun, istəyən prokuror olsun. Amma bugün fəaliyyətdə olan prokuror da, hərbiçi də, polis də hökumətə lazım olduğuna görə onları dövlətdən narazı salmamaq üçün onları tutaq ki, əhalinin digər təbəqələrindən daha üstün təminat təmin etmək üçün onları daha çox əlavələr etdilər, maaşlarına yüksəldirlər. Baxın, əgər bütünlükdə qərar verilsəydi ki, tutaq ki, bu məmurların əmək haqqısı 20% artırsın, bu təqaüdçülərə də şamil olur. Amma burada əmək haqqına əlavə edilsin sözü var. Əlavə edilsin, demək ki, bu yalnız işləyən adama aid ola bilər. Məsələn, qərar verilsəydi ki, bəli, 20% əmək haqqısı artırsın, onda dərhal qanunun bilirsiniz də
yüngülləşdirici hallarının geriyə qüvvəsi var. Dərhal həmin təqaçılarında əməkli artacaq deyirəm. Sadiq Etibar adlı izləyici yazır. Mənim pensiyamdan 171 manat tutdular və 10 əmək stajımı, yəqin 10 ildir, əmək kitabdan dolu azaltdılar. Təxminən ayda 10 manat. Yəni bu da bir problemi yazır. Vüsal İbrahimov yazır. Sərdar bəy, özəlləşdirilən obyektlərə özəlləşdirmə çekləri qoyulur və oradan gələn gəlirdən həmin çek qoyan səhmdara bir qəpik belə ödənilmir. Bundan da danışın zəhmət olmasa. Elmir Abdullayev deyir ki, Sərdar bəy, bəs çıxış yolu yoxdur mu? Zəhmət olmasa bu məsələlərlə bağlı əgər fikriniz varsa bildirin. Əvvəl onu deyim ki, özəlləşdirmə ilə bağlı əlbəttə ki, əgər özəlləşdirilmiş məsələ dağılıbsa, həmin özəlləşdirilmiş məsələdə özəlləşdirmə haqqı olan adam səsini çıxartmayıbsa, əlbəttə bu gün onun bir qəpə də xeyir götürməməlidir. Gərək o özəlləşdirmədə iştirak edən adamlar bu gün hakim qaldırardılar ki, hanı bəs bu zavod, hanı bu fabrik və s. və s. O ki qaldı, bu vəziyyət nə vaxta qədər davam edir? Nə vaxta ki, Azərbaycan xalqı öz problemlərinə kənardan tamaşa edir, öz taleyinə tamaşaçı rolundadır, bu vəziyyət belə də qalacaq. Bizim, məsələn, bugün bizdə ən güclü partiya belə bir neçə bin üzvü var. Bu cürə zəif partiyalarının, siyasi qruplarının biz ölkədə siyasi vəziyyət təsir edə bilmərik ki, gərək partiyaların 100 min, 200 min üzvü ola ki, bu o deməkdir, bizim 200 min üzvümüz olan kimi elə hökumət üstə gedəcək. Belə bir güclü partiya olacaq dərdə hökumət özü çəkinəcək o qeyri-qanun addımlar atmaqdan. Ən azı Rusiya başa düşəcək ki, Azərbaycanda kifayət qədər istiqlalçı qüvvələr, amma əhalinin 99% partiyalarına məsafə saxlayır. Hətta nəinki üzvü olmur. Elə bir eşidəndə ki, filan kəs bir partiyanın üzvüdür, onunla münasibətlərini kəsir, əlaqə yaratmaq istəyir. Bu vəziyyət qaldıqca Azərbaycanda vəziyyət durmadan ağırlaşacaqdır və biz də mövcud, yəni siyasi qüvvələr bu vəziyyətin yaxşılaşması istiqamətində heç bir addım ata bilməyəcəyik, çünki bu addım atmaq üçün ətrafımızda adamlar yox. Ali Aliyev yazır ki, ay Sərdar bəy, sistem dəyişməsi Azərbaycanda heç bir şey dəyişmək mümkün deyil. Əlinin yerinə vəlini qoymaqla heç nə dəyişmir. Sonra Əşrəf Eroğlu kim burada yazır, dedi ki, əlinin yolunu və görürsün, mən prinsipdən danışıram ki, Azərbaycanda sizə dəstək verir, Rusiya ilə hər hansı bir formada əlaqəsi olan adamlar hökumətə buraxılmamalı. Mən prinsip deyirəm, sən deyirsən, əli vəli. Mən demədim ki, əli çıxsın, vəli gəlsin. Əşrəf Eroğlu mən deyirəm ki, atası, özü və ya oğlu əgər Rusiyaya xidmət edibsə, o adam Azərbaycanda təmsil olunmamalıdır hakim. Əşrəf Eroğlu Türkiyədə qazi 60.000 TL aldı, məhkəməyə verdi. Hakim az bulub 1.679.000 TL verdi. Qazi bu da çox deyib almadı. İki maaş bağlandı. Çəngiz Ərduran Azərbaycanda qazi pul almıyor. Bunu danışın. Bəli. Azərbaycanda qazi və şəhid ailələrinin çox ciddi problemləri var. Ötən günlərdə vaxtı danışmışdıq. Yəqin ki, izləyicilərimizin bəziləri izləyiblər. Sultan adlı Sultan Rükünəddin yazır ki, Azərbaycanda heç bir iri dövlət məmuru İlham Əliyevsiz qərar qəbul edə bilməz. Armiya Qniyeva yazır ki, yaşıllaşdırmada çalışan işçilər 300 manat maaş alır, 2021 dekabr ayı maaşını əl almayıblar. Tək yaşıllaşmanın problemi deyil yəqin ki. Başqa bir izləyici yazır ki, and olsun Allah, bu ölkədə satılmayan bir dənə də olsun vəzifə, iş yoxdur. Bunu hər kəs bilir və sanki belə olmalıymış kimi də qəbul edir, inanın. Yəni, yazanlar çoxdur. Şükür Əliyev yazır, Sahil Babayev öz başınadır, ona deyirlər, o da edir. Deməli, sizin ətrafınızda ola bilər, heç kim yoxdur, amma xalqın içində olsaydınız, bilərdiniz kim hansı partiyaya dəstək göstərir, nə olsun üzvü deyil. Cəfər Cəfərov belə yazır. Sərdar bəy, Babayev Rafiq yazır. Sərdar bəy, siz hər şeyi bilirsiniz, ancaq danışmırsınız. Yəni, belə bir fikirlər də var. Animal olsun, sualıma cavab verməsə sizi dəstəkləyən olmayacaq. Bilmirəm, hansı sualdır. Mən, əgər sualınız varsa yazın. 30 ildir ki, əziz qaçqın və köçkünlərimizə hər ay adam başına 60 azeyin yardım verilir və kommunal xərclərdən kənarlaşdırılırlar. Bəs biz Şirvan Aran bölgəsi Azərbaycan vətəndaşı deyidik. Hər halda o köçkünlük problemini Şirvan Aran bölgəsindəki yaşayan insanlarımıza eyniləşdirmək olmaz. Mən də Aran bölgəsində doğulmuşam.
Tanrı heç kəsə, bir də millətimizə o Türkiyə İstiqlal Marşının müəllifi Mehmet Akif Ersoy'un çox məşhur bir kəlamı var. Deyir, Tanrım bir də mənə Türkiyə üçün İstiqlal Marşı yazdırmasın. Tanrım bir də bizim millətə qaçqınlıq, köçkünlük taliyini yazdırmasın ki, o çox pis dərddir. Gör, nə qədər nəsillər öz doğma torpaqlarını görmədən artıq ikinci nəsil həyatlarını itirdilər. Deməli, mən öz suallarıma keçirəm. Sərdar bəy, sizin həm də eyni zamanda elmi fəaliyyətiniz var, siz həm də tarixlə bağlı, ədəbiyyatlə bağlı zaman-zaman fikirləriniz olur. Birləşimizin sonuna yaxınlaşdıqca iki sualım olacaq sizə. Sualımın biri dünən 20 yanvar idi. 20 yanvar ərəfəsində Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi olmuş Əbdürrahman Vəzirov vəfat etdi. Çox ciddi bir müzakirəyə çevrildi və ən böyük müzakirənin obyekti də 20 yanvarda onun dəvət olunması məsələsi idi. Amma sırağa gün, dünən müzakirələrdə ortaq bir fikrin şahidi olduk ki, sən demə Vəzirov heç o qoşunları dəvət etməyib. Əksinə, Qarbaçova bundan bağlı etiraz edib, qoşunların gəlməsi ilə bağlı sonradan 2-10 illikdən çox baş nazir olan Artur Rəsulzadə imiş. Siz necə dəyərləndirirsiniz? Nə baş vermişdi həmən günlərdə? Əvvəla bu məsələ çox gülməlidir də. Biz SSR-i əgər tərkibində olmuşuqsa o vaxtı, axı SSR-i qoşunlarını dəvət etməyə nə ehtiyac vardı? Zaten SSR-i qoşunları Azərbaycanda var idi. Söhbət nədən gedir, Rüfət bəy? Bu məqam çox maraqlıdır. Azərbaycanda olan hərbi qüvvələrdən bu 20-ci yanvarda cəmaatın gözünü qorxmaq üçün istifadə olunmuyor. Bura yalnız başqa yerdə, yəni Azərbaycanda olan hərbi qüvvələr qaldığı halda Rusiyadan ehtiyatda olan əskərlər çağırılıbdır. Onların da tərkibində çoxlu erməni, Azərbaycan xalqına düşmən olan, uzun müddət hərbidən kənarda qalıb müəyyən bir cinayətkar fəaliyyətlə məşğul adamlardan ibarət bir qoşun hissəsi səzdən yığılır. Ehtiyatda olan əskərlərdən. Yadınızda gəlir, hətta o vaxtı Əbfəz İnçibənin Azadlıq Radio Stansiyasından belə bir bəyanatı var idi ki, bu adamın saçları uzun, saqqalığı biz ki, Sovet əskəri heç vaxt uzun saç saxlamır. Saqqalsa bu əskərdirsə, birinci növbədə bunun saçlarını qırxıdılar, üzünü qırxıdılar, amma Bakıya hücum edilən qoşunun içində, yəni o əskərlərin hamısı saqqalı, uzun saçlı, yəni adi bir mülki həyatdan birbaşa hərbiyə gətirmiş adamlar olubdur və ona görə başpozuq olublar, xüsamansızlıq nümayiş elətdirlər. Amma regulyar ordunu bura müdaxilə eləmir. Bu gətirmə ona görə dəvət edilmə deyil ki, Azərbaycanda olan Rus qoşunları qala-qala, Sovet qoşunları. Bura əskərləri başqa yerdən gətiriblər. Burada da dəvətə ehtiyac yoxdur. O vaxtki SSR konstitusiyasına görə Sovet hökuməti öz ərazisinin istənilən yerinə, mərkəz, çünki ordu bir dənə idi, Sovet ordusu var idi, istənilən əraziyə təhlükəsizlik məqsədini ordu yerində bilərdi. Təhlükəsizliyi təmin eləmək üçün, ictimai sərhədi bərpa eləmək üçün, təbii fəlakət varsa onu aradan qaldırmaq üçün. Yəni Azərbaycan Komünist Partiyasının dəvət etməsəydi belə göz Sovet qoşunlar gələ bilməzdi. Ya Azərbaycan Komünist Partiyasının ixtiyarı var idi mı ki, Azərbaycanda olan bütün Rus qoşunlarını çıxartsın? Ona görə də mən belə hesab edirəm ki, o rəsulada tamamilə düzdür. Sadəcə olaraq bu məsələ niyə çıxıb ortalığa, Rüfət bəy? Rusiyanın Azərbaycan xalqının qarşı törətdiyi cinayətə həm də Azərbaycan rəhbərliyini şər eləmək, bununla da onları zərbə altında saxlayıb Rusiyanın hərəkətlərinə haqq qazandırma, bərar qazandırmaq və mümkün qədər Rusiyanın Sovet hökumətinin ömrü uzatmaqda onlardan istifadə eləmək. Yeganə məqsəd bu olub. Ona görə də mən düşünmürəm ki, burada dəvət nə deməkdir? Necə dəvət edir? Bu xarici dövlət deyil ki, biz dəvət edirik. Salyanski kazarmada yoxdur Rus qoşunları. Azərbaycanın həmin vaxt hər yerində Sovet hökumətinin qoşunları var. Naxçıvanda da vardı qoşunlar, Qarabağda da var idi, Ağdamda böyük hərbi baza var idi, Gəncədə böyük hərbi baza var idi, Bakının mərkəzində nə qədər qoşun hissələri var idi. Hamısı da Sovet qoşunuydu da bunlar. O sadəcə olaraq o gələn adamlar regulyar ordunun, yəni o çağırışda olan əskərlərdən təşkil olunmadığına görə və böyük cinayət törədildiyinə görə belə bir şey elədilər ki, güya dəvət olunub, məsuliyyət də Azərbaycan rəhbərliyinin üstündə qalsın. Və bu bir siyasi bir oyunudur. Hətta
Azərbaycan Komünist Partiyası dəvət etmişdi belə. Sovet hökumətinin nə məcbur eləyirdi ki, tutaq ki, qoşun yersin, olsun dəvət edin. Belə çıxır ki, müttəfiq respublikaların rəhbərlərinin istənilən qərarına mərkəzi özümə sözsüz əməl eləyirdi. Elə qalsa yüzlərlə etiraz olurdu ayrı-ayrı respublikalardan rəhbərliyindən, amma Moskva öz bildiyini eləyirdi. Eləcə də Qarabağla bağlı Azərbaycan tərəfi dəfələrlə Moskva heyətləri bildirdi. Yadınızda gəlir orada SSR Ali Sovetində müzakirələr keçirdi, Mərkəz Komitədə müzakirələr keçirdi. Bəxtiyar Vahabzadə, nə bilim, digər bizim ziyalarımız Moskvada Qarbaçova etirazların biri də İmam Mustafayev və başqaları. Amma Moskva öz bildiyini eləyirdi. Yəni Moskvaya nəyə görə dəvətə nə ehtiyac var idi? Həm o vaxtki SSR konstitusiyası buna imkan verirdi, həm də Sovet İttifaqının rəhbərləri müttəfiq respublikaların rəhbərlərinə qulaq asmırdılar ki, onlar özləri müstəqil bir siyasət apardılar. Ona görə də mən düşünmürəm ki, Azərbaycan rəhbərliyi dəvət edib. Çünki belə bir dəvət o vaxtki qanunlara uyğun deyil. Mən yəni o vaxtki qanunlar belə bir dəvəti zərur eləmirdi. Amma nəyə görə dəvət eləmə? Mən etirazlarını yaxşı xatırlayıram. Yəni çox ciddi bəyanat vermişdi. Mən Bəxtiyar Vahabzadənin Rus əskərinin, Rus generalının üzərinə getməsini yaxşı xatırlayıram. Amma nə baş verdi ki, həmin dönəmdə Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin birinci katibi Əbdürrahman Vəzirov ölkədən getməli oldu və sonra gələn hakimiyyət, xüsusilə 93-cü ildən sonra gələn hakimiyyət, mən 2004-cü ildə prezidentin İstifadiyyə ilə bağlı iradını da yaxşı Əbdürrahman Vəzirovun Əbdürrahman Vəzirovun hakimiyyətdən getməsi 20 yanvarla bağlı deyil. Oktyabr ayında biz Naxçıvanda parad, o noyabr paradı keçirərdilər. O paradın keçirməsinin qabağını aldıq və istəmirdik ki, belə bir parad keçirsin. Yəni, Sovet hökumətinin bir bayramı kimi. Onda Bakıda bir nümayəndə heyəti gəldi. Həmin nümayəndə heyətində də Telman Oğuz, Mərkəz Komitənin katibi Telman Oğuz rəhbərliyi edirdi. Həmin komitənin tərkibində Rəhim Rəhimov vardı, Komünist qəzetinin redaktoru, Azərbaycan Elmlər Akademiyasının prezidenti var idi, Naxçıvandan da Naxçıvan rəhbərləri iştirak edirdi, Xalq Cəbhəsi tərəfindən də mən və digər bir neçə adam iştirak edirdik. Həmin görüşün təfsilatını qoyuram bir qırağa, orada söhbətin gedişatına Telman Rozov dedi ki, biz Vəzirovun belə lazım olan işlər aparmadığını, qaçqınları Qarabağa yerləşdirmədiyini, İraq kimi tutduq ki, gərək Ermənistandan gələn qaçqınlar Qarabağa yerləşdirilərdi və s. və s. Onda Vəzirov, Telman Hoca dedi ki, narahat olmanın onun məsələsi həll olub tezliklə o uzaqlaşdıracaq hakim. Bunu deyib oktyabr ayında 20 yanvarda da qırğın olub 20 yanvardır. Və o vaxt biz bildik ki, artıq Vəzirovun hakimiyyətdən uzaqlaşdırması ilə bağlı Bakıda müəyyən mərkəzi komitənin öz içərisində müəyyən işlər gedir. Yəni, bunu mən bir saray çevrilişi kimi qiymətləndirirəm. Əslində, baxsam, Vəzirov Qarabağdanıdır. Elə bir ciddi klanı yox idi. Uzun müddət diplomatiyada fəaliyyət göstərdiyinə görə nə mərkəzi komitənin içindəki oyunlardan baş çıxarda bilirdi, nə respublikadakı o klan münasibətlərində bu və başqa iştirak edirdi. Onun özünün də klanı yox idi. Onun özünün də, baxın, o kimləri hakimiyyətə gəlmişdi? Rafiq Əliyevi. Mithət Abbasov, Mithət Abbasov dövlət katibi idi Əbdürrəhman Vəzirovun vaxtında. Yəni, mümkün qədər Azərbaycan alimlərini, görkəmli adamlarını, ziyalılarını çalışırdı ki, hakimiyyətə gəlsin, daha yaxşı bir hakimiyyət olsun, buna imkan vermədi. İsmailovdan sonra dövlət katibi olub. Mən üzr istəyirəm. Bəli. Mithət Abbasov, Tofiq İsmailovdan sonra dövlət katibi oldu qısa müddətə, Mütəllibov vaxtında. Onda heç dövlət katibinin institutu da yox idi. Ola bilər də. Yəni demək istəyirəm ki, Əbdürrahman Vəzirov çalışırdı ki, mütərəqqi adamları ətrafında. Məncə Rafiq Əliyev Vəzirov vaxtında Rafiq Əliyev idi deyəsən. İdeologiya şöbəsi. Akademik Rafiq Əliyev. Bəli. İdeologiya şöbəsinin müdiri səhv edəmirəm. Nəsə demək istəyirəm ki, yəni daha mütərəqqi adamları çalışırdı gətsin. Özünün bir klanı yox idi. Özünün bir belə deyək də yerlisilik əsasında yaradılmış bir şey yox idi. Ona görə də çox xalq cəbhəsi ilə dil tapa bilmədi. O çalışırdı ki, xalq cəbhəsini dil tapsın, o çalışırdı ki, xalq cəbhəsini əməkdaşlıq eləsin. Xalq cəbhəsində də açıq deyim, müəyyən qüvvələr var idi ki, onlar Vəzirovun yerinə ya Mütəllibovun və Heydər Əliyevin qayıtmasını istəyən qüvvələr var ki, onlar da
heç bir vəzirlən vəzir ona əməkdaşlığı imkan vermirdi Xaçəbəz. Azərbaycanda o vaxt Komünist Partiyasının rəhbərlər arasında Vəzirov, Qəddər, progresiv ikinci bir adam yox. Aydın, çox təşəkkürlər. Bir Afət xanımın fikrini səsləndirək. Rüşvətxorları təmizləyəcək, təmizləmək üçün Sahil Babayevə deyiblər, dırnaq tut, ancaq dırnaq çıxardı, barmaq qopardı. Onun bir kadrlar şöbəsinin müdürü var, insanlara xüsusi amansızlıqla yanaşır. İşi də falsifikasiya və şər böhtanla məşğul olmalıdır. Bu nazirlik komandası ilə birlikdə işdən gedəndən sonra Səlim Müslümovun yanına gedəcəklər. Səlim Müslümov bunların yanında toya getməlidir. Nədənsə cənab prezident məncə diqqət ayırır Əmək Nazirliyinə. Afət xanım, bu məsələ ilə bağlı sizə efir verməyə hər zaman hazırıq. Yəni bilirəm orada çalışmışsınız ona görə. Mən çox təşəkkür edirəm. Verilişimizin sonuna çatdı. Son 5 dəqiqədədir. Amma mən bir neçə sual soruşmaq istəyirdim açığı Sərdar bəydən. Biri bugün Eldar Həsənovla bağlı 10 illik həbs hökmü çıxarıldı. Qısa bundan bağlı fikriniz nədir? Nədir Eldar Həsənovun günahı? Baxın, bugün Azərbaycanda mövcud hüquq mühafizə sisteminin formalaşmasında hüquq münasibətlərinin formasında Eldar Həsənovun müstəsna xidməti var. Eldar Həsənov vaxtında siyasi həbslər var idi. Eldar Həsənov vaxtında da qeyri-qanuni hərəkətlər vardı. Məhkəmələr elə bu cür işləyirdi. Bu bunu göstərir ki, bu bir maşındır. Bu maşın hətta onu yaradanları belə ağına bozuna baxmadan məhv etməyə qadirdir. Biz gərək indiki bu məhkəmə sisteminin, hüquq sistemini dağıdaq və cəmiyyətdə bir ədalətli hüquq mühafizə sistemi yaradaq. Eldar Həsənov özünün yaratdığı və yaxud da özünün yaranmasında iştirak elədiyi bu nəhəngin qurbanlarından biridir. Eyni ilə Qaralov da bunun qurbanı olacaq, eyni ilə başqaları da kim ki bu sistemin yaranmasına iştirak eləyib, bu sistemin qurbanlarına çevirəcək. Əli Həsənov, Ramiz Mehdiyev, kimi deyirsiniz vaxtilə bu sistemə xidmət edən, bu cürə bir represiv sistemin yaradılmasına bu və başqa rolu olan adamlar hamımızı keçdir, bu sistemin qurbanı olacaq. Ona görə də biz həm iqtidarlı, həm müxalifətdəcək istəmiriksə ki, bu cürə ədaləsizliklərə düçar ola, mövcud sistemin dəyişməsinə çalışmalı. Baxın, bugün o hakimlər var, o prokurorlar var ki, Eldar Həsənova 10 il iş istəyir, sabah da 10 il iş verəcəklər. Onların özləri də bu sistemin qurbanına çevriləcəklər. Eyni qaydada mühakimə olunacaqlar. Bugün Eldar Həsənov afuf edir, onun afufu haraya heç yerə çatmır. Eldar Həsənov respublika prokuroru olanda eyni ilə elə o cürə qeyri-qanuni həbslər olurdu və onların da, o həbs olunan adamların da ahı heç kəsə çatmır. Yəni, yaradılmış sistemdir. Burada mənə də gəlir ki, Eldar Həsənov qətiyyən narazı qalmamalıdır. Çünki bu sistemin yaranmasında onun da müstəsna xidmətləri var. Çox təşəkkürlər, Sərdar bəy. Bir qısa sualım mən var. Mən sizə təşəkkür. Amma bir şey demək istəyirəm ki, buyurun, qisasçılıqdan, hüquqdan kənar münasibətlərdən uzaqlaşmaq lazımdır. İndi Eldar Həsənovun əgər doğrudan da günahı varsa, günahını görə cəzalanmalıdır. Amma günahı yoxsa, bu sadəcə olaraq qısqancılıqla bağlıdırsa və ya da şəxsi qərəzliyi ilə bağlıdırsa, kiminsə sifarişi ilə bağlıdır. Çünki Eldar Həsənov deyir ki, mənə prezident aparatından dedilər ki, sən ölənə qədər həbsxanadan çıxmayacaqsın. Əgər belə bir şey varsa, qətiyyən yol verilməzdir və Eldar Həsənov dərhal azadlığa buraxılmalı. Bu dövlət üçün çox böyük qüsurdur. Bu cürə ayrı-ayrı adamların subyektiv fikirləri ilə, ayrı adamların taleyi ilə oynamaq yol verilməzdir. İlşad Hüseynov yazır, siyasi məhbus Əli Əliyevə azadlıq. Rafiq Babayev yazır, Sərdar bəy, mən 1990-cı ildə hərbi xidmətə getmişəm, onda hərbi hissələrdə ruslar idi. Sultan bəy yazır, deməli, terrorçu Sovet ordusunu 90-cı ildə Azərbaycana çağıran xainlər indi Azərbaycanda vəzifələrdə işləyir ya da yüksək pensiya ilə təmin olunurlar. Suallar çoxdur, amma mən sizə bir sonda bir dəqiqəlik də olsa fikrinizi bilmək istəyirəm. Bir neçə gün öncə Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunun əməkdaşı, filolog elmləri doktoru professor İdris Abbasov birləşimizdə Azərbaycan elminin yaşadıqları haqqında bugünkü çox gərgin durum haqqında fikirlər bildirdi. Bugün saytlarda qeyd olunub ki, Ramiz Mehdiyev əmr verib ki, İdris Abbasovu susturun. Dilçilik İnstitutunun təcili fövqəladə toplantısında həmin Dilçilik İnstitutu ki, son günlərdə lüğətdə hörümçək adının belə yaddan çıxırıb lüğət alınan çalınması
lügətdə hörümçək adının yerinə spider adının salınması məsələsi ətrafında da ciddi problemlərlə özləşmişdi. Siz bilirəm, elmlə də məşğulsuz. Azərbaycan elmində nə baş verir? Digər tərəfdən Tarix İnstitutunun direktoru da istifa verir. Bu artıq Ramiz Mehdiyevin Milli Elmlər Akademiyasından götürülməsi prosesinin başlanğıcıdır. Yoxsa gerçəkdən Ramiz Mehdiyevin oradakı fəaliyyəti, amansız fəaliyyəti ilə bağlı alimlərin bir fəryad səsidir? Necə düşünürsünüz? Baxın, Azərbaycan Elmlər Akademiyası Fərəməz Maqsudovun vaxtından böhrana düşüb və o böhran gündə var. Bunun Ramiz Mehdiyev şəxsən heç bir əlaqəsi də yox. O akademiyada bu vəziyyət uzun illərdir davam edir. Mən bir dəfə demişim, istəyim bir də xatırladım. Orada akademiklər də tanışlığından seçilir. Orada institut direktorları da rüşvətindən, tanışlığından qoyulur. Bu, bundan əvvəlki dövrdə, yəni Ramiz Mehdiyevdən əvvəlki dövrdə bu daha ifrat bir vəziyyət almışdı. Yəni Azərbaycan Elmlər Akademiyası yalnız Sovet dövründə həqiqətən bir elmi müəssisə kimi fəaliyyət göstərdi. Ondan sonraki dövrdə siyasi bir instrumentə çevrildi. Burada elə adamlar akademik deyil, elə adamlar elmlər doktoru, elə institut doktoru ki, ondan çox adlarını yazmağa bacarmırlar. Nəinki elmlə məşğul olmaq. Azərbaycanda bu qədər akademik var, bu qədər alim var, amma bu dünya miqyasında tanınan alimlərin sırasında demək olar ki, Azərbaycanda çox az adam var. Çünki niyə? Elmi adla proteksiyayla verilir. Elmi adam çoxsu plagiatlı uğurluyla Rusiyadan, Türkiyədən, Amerikadan götürürlər, adlarını dəyişib qoyurlar. Azad Mücizanadə o vaxtı vaxın sədridir, buna çox ciddi müqamət göstərildi. Yığışdılar onu oradan uzaqlaşdırdı. Onu oradan uzaqlaşdırandan sonra öz qohumlarına, qardaşlarına başladı elmi ad paylamağa. Vaxtı ilə Ramiz Mehdiyev icra hakimiyyətinin rəhbəri olanda belə bir söz demişdi ki, Azərbaycanda alimlərin 90% saxta yolundan alimlik dərəcəsi əldə edir. Bugün də Elmlər Akademiyasının rəhbəridir. Kifayət qədər yaşlaşıbdır. Mən düşünmürəm ki, Ramiz Mehdiyev Elmlər Akademiyasını idarə edir. O sadəcə orada prezident postunu tutub. Amma akademiyanın özündə o neqativ hallar uzun illərdir davam edir. Bunun Ramiz Mehdiyevlə əlaqəsi yoxdur. Ramiz Mehdiyev bugün çıxarsaq belə Azərbaycan Elmlər Akademiyasının neqativ hallar aradan qalxmayacaq. Çünki oradakı alimlərin çoxsu alimlik əxlaqından uzaqdırlar. Alimlik etikasından uzaqdır və çoxsu da alim adına layiq deyillər. Akademiyalar olmalıdır mı sizce? Bəli. Akademiyalar mı olsun? Ya necə? Dünyada her ölçüde akademiyalar. Aslına baksan akademiyalar bize de her şeyi ləvq eləməklə problemi həll eləmir ki, əvvəla bu kriteriyalar dəyişdirilməlidir. Əgər bir adam akademiksə, bu ən azı dünyada bir etiraf edilən alim olmalıdır. Bunun kəşfləri Azərbaycanda xalq təsərrüfatına tətbiq olmalıdır. Dövlət büdcəsində millətlərlə xeyir gətirməlidir. Və yaxud da nəzəri elmlə məşğuldursa, dünyada bunun nəzəriyyəsi ilə ən azı qəbul edən insanlar olmalıdır. Yoxsa elə Azərbaycanda biri-birini, bizim Elmlər Akademiyasının akademikləri biri-birini tanıyır. Onları başqa da tanımır. Azərbaycanda hətta onların 90%-ni tanıyan yoxdur. Bunlar necə? Məsələn, biz o vaxtı Sovet hökumətində Azərbaycan alimlərinin 90%-ni əzbər tanıyırdı. Hansı əsəri var, kimdir, nə işlə məşğuldur. Özdə baxın, mən Medinstitutda oxuyurdum, tibb universitetində. Mən dilçilik sahəsində, eləcə də filologiya sahəsində, eləcə fizika, kimya sahəsində bütün alimlərin əksəriyyətini tanıyırdım. Kimdir, hansı əsərləri var, nə işi görüb, hansı sahədə. Bugün Azərbaycanda adı akademikdə ancaq nə ilə məşğuldur? Bunun alimliyi nədən ibarət hiç kəs bilmir. Yəni bu bir elmimizin böhranı ilə bağlıdır. Azərbaycanda elm böhranı yaşayır. Görkəmli alimlər, böyük xidmət olan adamlar hamısı ölkəni tərk edir. Elə bunu süni sürətdə elədilər ki, az çox başında ağlı olan Rafiq Əliyev kimi, nə bilim, Becan Fərzəliyev kimi adamlar ölkəni tərk eləsinlər. Burada isə o ara xəlvət tülkü bəy, qohum qardaş yığsınlar, özlərinə akademik adı versinlər, özlərinə alim adı versinlər. Sərdar bəy, çox baxın, teşekkür ederim. Elmdə şəffaflıq yoxdur. Halbuki elm özü elə bir şey ki, o gərək təbliğ olunur. Azərbaycanda ümumiyyətlə elmin Yusuf Məmmədəliyev Elmlər Akademiyasının akademik olanda bilirsiniz, o nəyin kəşflər edirdi. Böyük, eyni zamanda Azərbaycanda elmin inkişafı ilə bağlı kitab yazmışdı. Yəni
alimin bir vəzifədir elmi təbliğ eləmək. Bugün Azərbaycanda elmi təbliğ olunmur. Alimlər təbliğ olunmur. Çünki niyə? Alim yoxdur, elm yoxdur. Nə təbliğ eləsinlər? Məsələn, kimin kəşfini təbliğ eləsinlər? Biabırçı bir vəziyyətdədir. Mən getdim o keçmiş akademiyanın keçmiş prezidentin yanına. Mən o Nobel'e bir iş göndərirdim. Dedim ki, mən istəyirəm əvvəlcə bu Azərbaycan Elmlər Akademiyasında müzakirə olsun. Mənə dedi ki, sənin ixtisası nədir? Dedim həkiməm. Dedi, sən həkim ora fizikara. Mən dedim ki, bəs müasir dövr ensiklopedik elmlər dövrü. Dedi, hə, biz də ensiklopediya buraxırıq akademiyada. Mən dedim ki, siz əgər akademiyanın prezidenti kimi ensiklopediya ilə ensiklopedik elmin fərqini bilmirsiniz, da mən nə deyim? Akademiyanın prezidenti ensiklopedik elm ilə ensiklopediyanın fərqini bilmirdi. Yaxşı, bunun rəhbərliyi altında olan alimlər nə bilərsən? Vəziyyət bu cürə acınası biabırçıdır. Sərdar bəy, çox təşəkkür edirik vaxtınızı. Mən də sizə təşəkkür edirəm, çox sağ olun. Canlı bağlantımızı burada nöqtələyirik. İzləyicilərdən tamaşaçılardan üzr istəyirəm. Bizə qonaq gəlmişdi. Deyim biraz naminəsiz bir vaxta düşdü. Biz də internetə görə bağlana bilmədik sizə. Eybi yox. Çox sağ olun. Biraz gec oldu, amma hər halda düşünürəm izləyicilər də razı oldu. Sağ olun, təşəkkür edirəm. Bir saatdan artıq bərabər olduq. Lütfən çıxmazdan öncə izləyicilərdən xahiş edirəm efiri bəyənin, imkanı olan paylaşsın ki, daha geniş auditoriya bizim verilişimizi izləyə bilsin. Verilişimizin qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu idi. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi. Sağ olun, təşəkkür edirəm, diqqətinizə görə.